Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Millet vəkili Qənirə Paşayevanın adı Ufuk Universiteti küçəsində salınan parkda yaşayacak. Biqaz haber verir ki, bu barədə Türk mediası məlumat yayıb. Sentyabrın 28-də vəfat edən millet vəkili Qənirə Paşayevanın adının parka verilməsiyle bağlı Ankara Büyükşehir Belediyesi'nin sədri Mənsur Yavaş'ın Belediye Şurasına təqdim etdiyi Prezident məktubu yetkinliklə qəbul edilib. Ankara Büyükşehir Məclisinin qərarı ilə Ufuk Universiteti küçəsində salınan park ərazisinə Paşayevin adı verilir.